bucaq əmsalı mənfi və mavi xəttin bucaq əmsalından böyük olan xəttin qrafikini qurun. Bucaq əmsalının nə demək olduğunu yadınıza salın. İkizəklə sürmə idman növünü yadınıza salın və oradakı məyli xatırlanmağa çalışın. Məsələn, buradakı narıncı xəttdə heç bir meyllik yoxdur. O düzdür. Yəni onun bucaq əmsalı 0-dır. Başqa sözlə desək, x artdıqda y-də nə baş verir? Gördüyünüz kimi burada y dəyişmir odur ki, bu narıncı xəttin bucaq əmsalı 0-dır. Narıncı xətt belə olsaydı, bucaq əmsalı müsbət olardı. X mənfi olduqda, məsələn, x = -5 olduqda y burada olur. Ancaq x = +5 olduqda y-nin qiyməti artır. X artdıqca y də artır. Yəni bucaq əmsalı müsbətdir. Belə olduqda daha çox müsbətdir. Bu halda bucaq əmsalı çox da müsbətdir. Belə daha çox müsbətdir x-in qiyməti artdıqca y də çox sürətlə artır. Xətt sağa doğru hərəkət etdikcə daha çox yuxarıya qalxır. Yəni bucaq əmsalı müsbətdir. Belə isə daha az müsbətdir. Burada 0-dır. Burada isə mənfidir. X artdıqca xətt aşağıyə enir. y-nin qiyməti azalır. x bərabərdir -5 olduqda y bərabərdir 7. x bərabərdir 5 olduqda y bərabərdir 5 x artır y azalırsa bucaq əmsalı mənfidir. Bizdən bucaq əmsalı mənfi və mavi xəttin bucaq əmsalından böyük olan bir xətt çəkməyimiz tələb olunur. Mavi xəttin bucaq əmsalı mənfidir. Çünki x-in qiyməti artdıqca xətt aşağı yönəlir. Burada x-in qiyməti mənfi olduqda y çox yüksək olur. Burada x-in qiyməti müsbət olduqda y çox aşağı yönəlir. Deməli bucaq əmsalı mənfidir bucaq əmsalı bundan böyük olan bir xətt çəkməliyik. Yeni xəttin bucaq əmsalı da həmçinin mənfi olmalıdır. Narıncı xəttin bucaq əmsalı mənfidir. Və mavi xəttin bucaq əmsalından böyükdür. Bunun bucaq əmsalı mənfidir. Ancaq buradakı mavi xəttin bucaq əmsalından böyükdür. Mavi xəttə nəzərən daha mənfi bucaq əmsalı istəsək, belə çəkə bilərik. Bizdə isə mənfi, ancaq mavi xəttə nəzərən daha az mənfi bucaq əmsalı olmalıdır. Bucaq əmsalı 0 olsa, belə olardı. Bucaq əmsalı müsbət olsa, belə olardı. Odur ki, bunun bucaq əmsalı mavi xəttdən daha az mənfidir. Cavabı yoxlayın.